Həbs həyatı yaşayan Azərbaycanlı məşhurlar. Bir çox məşhurların yolu həbsxanadan keçib. Onlar narkotik maddədən istifadə, dəläləduzluq, əxlaqsızlıq yobası təşkil etdiyinə görə həbs olunublar. Lentaz həbs həyatı yaşayan Azərbaycanlı məşhurları təqdim edir. Fədai Laçin. Müğənninin 2018-ci ilin oktyabrın 23-də Bakı-Astara, Bakı qatarı ilə qaçaq məhbuslara yardım etməkdə təqsirləndirildiyi üçün həbs edildi. Pedaya Laçin 2019-cu ilin oktyobrunun 29-da azadlığa çıxır və yenidən səhnəyə qayıdır. Tunar Rəhmanoğlu. Tunar Rəhmanoğlu 2013-cü ildə avtoçuluq etdiyi və polisin qanununu tələbinə məhəl qoymadığı üçün həbs olunub. İdarə etdiyi Mercedes markalı avtomobillə yol hərəkəti qaydalarını pozan müğənnini daha sonra sənədlərini inspektorə təqdim etməkdən imtina edir. Barəsində inzibati tədbir görülməsi üçün şövbəyə aparıldı. Məhkəmənin qərarı ilə ona 10 on sutka həbs və 1 il müddətinə sürücülük hüququndan məhrum olma cəzası verilir. Elşad Xose. Tanınmış riper Elşad Xose isə narkotikdən müntəzəm istifadə etdiyinə görə 2010-cu ildə həbs həyatı yaşayır. Aqil Əmquliyev. Tanınmış rejissor Aqil Əmquliyev 2013-cü ildə 1 il 6 ay müddətinə həbs cəzasına məhkum edilib. O teləduzluqda ittiham olunub. Rejissor Mariana Turabov adlı şəxsən 150 min manat pul alıb və geri qaytarmayıb. İlhan Mirzəyev. Teleoperator İlhan Mirzəyev teləduzluq ittihamı ilə həbs olunub. O, direktoru olduğu İlhammed Tib mərkəzində Aynur Əhmədova adlı vətəndaşa cadıqərlik yolu ilə yalan vədlər verərək 3000 avro pulunu mənimsəyib. 2014-cü ilin aprel ayında Nərmanov rayon məhkəməsinin hökmü ilə aparıcı 4 il 6 ay müddətinə azadlıqdan məhrum edilsə də, cəzası 3 il 6 aya endirilib. Buna baxmayaraq İlham Mirzayev vaxtının əvvəl 2016-cı ildə azadlığa buraxılıb. İntizar Məmmədov 2014-cü ildə Şadan qrupunun rəhbəri, müğəni İntizar Məmmədov Rusiyanın Sankt-Peterburq şəhərində həbs olunub. İfacı Rusiyadan bir dəfəlik Cephartasi edilib. Buna baxmayaraq o sənəd dostu Rəşadla birlikdə Rusiyaya gizli yolla gedərkən hüquq mühafizə işçilər tərəfindən saxlanılıb və 50 gün ərzində Moskvadan kənara çıxmasına qadağa qoyulub. Azərbaycanlı müğənnidir Rizan Əliyev də Moskvada həbs olunub. Müğənnini ev yandırmaqda və soyğunçuluqda ittiham olunub. O törətdiyi əməli etiraf edərək oğurladığı seypi Meşədə gizlətdiyini deyib. Təranə Səmədova İnsan hallverində təqsirləndirilən tanınmış prodüser Təranə Səmədova 2018-ci ilin oktyabr ayında Nərmanov rayon məhkəməsində hakim Rəşad Abdulovun sədrliyi ilə keçirilən prosesdə 1 il müddətinə azadlıqdan məhrum edilib. O məhkəmə iclası alanan həbs olunub. Prodüser 2 qadını fahişəliyə cəlb etməkdə ittiham olunub. Təranə Səmədova 2019-cu ilin may ayında azadlığa buraxılıb.